الله بصير بالعبايا أشهد أنك قد أقمت الصلاة وآتيت الزكاة بالای تخت یوسف کنعان نوشته است. محتاج دعا. بالای تخت یوسف کنعان نوشته است. هر یوسفی چه یوسف زهرا نمی شود. عالم همه گترند و دریا از حسین، خوبان همه بند اند و مولا از حسین، خوبان همه بند و اند و مولا است حسین. بیزیم آقامز بزرگوار آقادی بودی باخ. ترسم که شفاعت کند از قاتل خیش، ترسم که شفاعت کند از قاتل خیش، از بس که کرم دارد و آغاز حسین. حاله حالم وار یا حسین، من علی اصغر آقا شما خوشترار سیدم علی اصغر اخیان، ولی او کپی آغزنده دوران گردش من اونا گول ورمیشم دونه نای کریمینین دیدیجی سوز یخیان بیونلر ده بلخره یوره استیب ده سندرم یا قرآن او میلاد حضرت علی و چی سباحسی دا وفات خانم زینبی دی، هم مولا علی دن اخوده هم خانم زینب دن، دیدی چی دندرسن آخرین زینبه و او اخودون سوزیلی اخیاسن بردا حاج مزید ده شابیتی ویرروخ انشالله باش باشا ویرروخ bu gecə xanımın ətəyindən yapışar. Xanım Zeynəbin bu gecə atasız qalan gecəsidir. Yətim qalan gecəsidir. Selamın ağa buyurub, yapışın əmnəmin damənin. Burada bu Hüseyin Hüseynləri bir eşqlə deyəcəksən ha. Eynən o necə əlini dedin, eynən bağlı olacaqdır. Səslərəm dildə mükərrər.
تلف حیدر صفدر davar sen kim rehber evin abad sen Mevla can yok umidi öz ibadetlerime dil serdem sana göz tikmiş ama yüreği por derdem Baxma ol zahidə ki, cənnətə xoşdur hər dəm Cənnətə bir baxışım versəm əgər namərdəm Bax mənə ol dəmi axər, evin abad Seyyədi Hacetimiz vardı, rəva istəyirik. Bu məcəri yollayıb bura, niyazı var. Ay, süsentilər atıb sizin əyağızın altına, buna niyazı var. Seyyədi, hacetimiz çoxdi, rəva Zeynəbin ağ saçlarına göz yaşına Mərkəbindən yüzü üstə yıxılan qardaşına O susuz əsqərə ki, çatmadı heç bir yaşına Bu cəmaət mola canım, bu cəmaət bura gəlməyibdi, bu cəmaət bura öz başıma. Sənin eşqinlə gəliblər evin abad. Vallah, dərdi olmayanın burada nə iş var? Buyur, edin, mərizim var. Bir durub deyir, evdə üç balam var, üçdə natəvandılar. Tavanayı zəhnisi yoxdur, məlul zəhnidir. Biri deyir, mərizim var, 6 aydı uşağım olub, neçə ildi bala verməydi Allah mənə. Bir oğul uşağı verib, o da əlan narəti, qəlbisi var, ay suyuda yatıb. Hərə bir niyyət ilə, bir dərd ilə gəlib də. Biri deyir, giriftaram, biri deyir, durub heç kimə dərdimi deyə bilməyəm. Axı, bizim burdan sonra haramız var. Hüseyindən sonra kimimiz var bizim.
biz qadam kuye mahabbatdan kanara qoymarıq feyl tabliğat suat ta nafas var oymarıq şah mazlum mahramda qarasin soymarıq bax doysa məcnun leylisindən biz şüşək Müddəyi dünya sənin olsun, nə vabəsdir bizə? Sizcə yünəlvan libası, bu qərabəsdir bizə. Ey şo işlət sizlərin on gün, əzabəsdir bizə zahidə, sən Rozanı cənnət hesab eylər Hüseyn aşıqları Alar Qorxudar cəngidə hər orəti qan mənzərəsi Qorxudar cəngidə hər orəti qan mənzərəsi Qətli qahın qanıdı meymənə bu meysərəsi Şadlıq eylirdi qoşun bir baş əlində hərəsi Gördü min xəncər işin bir xanımın həncərəsi Nitxədüb haqqı dirildən kim idiniz? O Zeynəbdilər nə haldan dinən daha? Vallah, gərək də Hüseynin bacısı Zeynəb ola Nitxədüb haqqı dirildən kim idiniz? Aule Sofyanı kiçildən kim idiniz? Zeynəbin mənzələtin əhl-i belədən xəbər al Əsər-i nitxini amil xütəbədən xəbər al Məniyə Zeynəbi get üdəbədən xəbər al Qızının mərtəbəsin şiir xudadan xəbər al Yadigar da deyəcəksən ya Zeynəb xanımı bir dəvət elə bax bura bab Zeynəb dər rəhmətdir denən atası şah vilayətdir denən anası məhvər xilqətdir denən özü dəryayı kəramətdir denən mən desəm kimdi ki borcu şərəfə qovçəmdi Sən denən şiir zəni kər bu bala Mən desəm ki Mən desəm kimdir ki, borcu şərəfə qoşəbdi, sən denən şiir zəni kərbubəla zəymət. Xanım elə viqarlı xanım idi, şücaətli xanım idi, bax. Sahib məntiq borran kim idi? Zeynəli! Pərçəm dini ucaldan kim idi? Zeynəli! Hafizə məktəb Qoran kim idi? Zeynəli! O ki, haqqı edib elan kim idi? Zeynəli! Şühədə qan nəhami kim idi? Zeynəbi! Şərat can nəzamin kim idi? Zeynəbi! Alar, istədi Ali Üməyyə salar dini xətərə
qulaq as. İstədi Ali Üməyyə salat dini xətərə. Dəydi 100 min nəfərin neyzəsi 70 nəfərə. Hərmələ vırdı söşöbə oxunu südəmərə. Bilmədi, qulaq as, bilmədi. Doxdu Əli fürsəti verməz hədərə. Dağdan kalxı yazıydı, kim idi? Məclisə yazıydı bir al nəzərə. Tamam şəra qolları bağlı. Bağlıydı bir ipə hərəmi pişvə getdin, axirdə Zeynəb idi, əvvəl səfdə abidin. Səfin əvvəlində İmam Zeynəl abidin ağa, axırında xanım Zeynəb. Bəli, hamısı qolları bağlı. Qolları bağlı, hamısı varid oldular Yazidin məhsinə. Mənzərəni bir al nəzərə. Kimdə cürət var o məclisdə durub söz danışa. Etiraz eyləsən, edam olacaq quyəndə. Nacahan gördülə qol bağlıların cəmiindən. Bir xanım durdu ayağa. Bir xanım durdu ayağa, səsi çox girəndə. Elə bir şiir xuda nərə çəkir meydanda. Mənzərəni al gözümün qabağına, istəyəm burada bir yerdə Zeynəbə bir əhsən deyəsən, səsin yetişə xanımın hərəminə. Kimdə cürət var o məclisdə durub söz danışan, etiraz eyləsə edam olacaq quyəndə. Nacahan gördülə qol bağlıların cəmiindən. Bir xanım durdu ayağa, səsi çox girəndə. Elə bil şiir xuda nərə çəkir meydan. Elə bil Fatimədür məclis əhri məndə. Yüzünü tutdu Yazidən, dedi yəmnə tüləqə. Zeynəm əmmən, deyirəm yoxdur şərəfə səndə. Yüzünü tuttu Yazidə, dedi yəbnət tüləqə. Zeynəbəm mən, deyirəm yoxdur şərafət səndə. Gəlmişəm Yusifimin köynəyin əllərdən ala. Bir xanıma bir əhsən denən ondan düşün girizə bax. Dedi yəbnə tüləqə, mən əzəli məşəliyəm. Dedi kimsən? Dedi şagirdə kilas əliyəm. Şücaətü və qurban xanım, gərək də zəhranın sütün Zeynəbəmə. Dedi yəbnə tüləqə, mən əzəli məşəliyəm. Dedi kimsən? Dedi şagirdə kilas əliyəm. Dedi əyləş. Dedi əyləş, dedi durdum başıva küləliyəm. Şücaət üvən qurban Zeynəb. Dedi əyləş, dedi durdum başıva küləliyəm. Yazid, qollarım bağlı da olsa mənə bəl fəzləliyəm.
Biz yorğunuq, vəli siz yorğun deyirsiniz, çox hallısan. Hacay ağaya dedim, filan, day səsim ehsas edəyəm ki, dolanmıyor. Bu neçə gündə yuxusuz, belə məcalis. Biləxərə, vəli xanımın lütfüdür bax. Bir də sizin eşqüz deyə oxudu adamı. Bu heyət Əli Əkbərin eşqidir bax. Xanım elə şücaətlə danışın. Yazidin məclisində Yazid dəstur verdi. Bu şücaətlə danışan xanım kimdir? Ay qeyrətli cavanlar. Bir nəfər durdu ayağa, dedi Yazid. Bu həman şöhrəti dünyanı tutan Zeynəbdir. Hə? Amma bir kəniz durdu ayağa, dedi evi dağılan. Bu həman Kərbəla də qocalan Zeynəbdir. Yandı vallah. Eşidibsən bu cərəyanı Şamini, amma qoy yenə bir də ərz eləyim. Bir nəfər benam Şami varid oldu məclisə. Çox ağır bir ozədir. İmam-ı zəman ağadan üzr istəyəm, ay cavanlar. Şəra qolları bağlı Yazidin məclisində. Bir nəfər benam Şami varid oldu məclisə, dedi Yazid. Neçə ildir sənin süfrəvin rizəxariyəm. Mənə neçə kəniz veribsən, əyalimin əxlağı ilə əxlağı cür gəlmək. Yazid, biliyəm vallah ürəyvə, ox kimi dəyəcək bir oza bax. Ay qeyrətli cavanlar, dedi Yazid, baxıyam, görüyəm, bu Üsəra Nəcib xanəvadədəndir. Bunların birini ver aparım, əyalimə kəniz eləyim. Həh, Yazid dəstur verdi Şami, hansın ürəyiniz deyə apar kəniz elə. Gördülər o məlun Əli Əkbərin gəlin bacısını nişan verir. Əkbərin gəlin bacısını nişan verək. O da gəldi, sıxıldı əmməsi Zeynəbin qoltuğuna. Əmmə məni kəniz apar edər. Allah heç kimin əvvəlin əziz axirin yaman günə qoyma. Sıxıldı əmməsi Zeynəbin qoltuğuna, əmmə məni kəniz apar edər. Dedi əmmə, keçdi əziz günüm bibi, mən demirəm əziz olum. Axı görməmiş həm kənizlici, indi necə kəniz olun. Əmmə məni qoyma kəniz aparalar. Zeynəbin sözünə bax. Şamin yolunda, Üsəranın hansına qəmçi dəyərdi, gələrdi, sıxılardı xanımın qoltuğuna. Onların da qəmçisi Zeynəbin qoluna dəyərdi. Sıxıldı əmməsinin qoltuğuna əmmə, keçdi əziz günüm bibi. Mən demirəm əziz olum, axı görməmişəm kənizlici. İndi necə kəniz olum? Cavabə bax, Əli qızı Zeynəbdə cavabə bax. Dedi Zeynəb o pərişan qıza, səbr eylə bala. Bala, heç kimin cürəti yoxdur, səni məndən ayıra. Bala, hamıdan çoxdur qəmin, vardı qulağında yara.
sinəmin ağrı gəmirləm bilirsən dağlamışam Valla quşu varın adına da sənə çox ağlamışam valla yapışanlar, ay atasının yasına gelenler, ay derdimen, ay hacetmen, ay meriz olan, yapış hanım Zeynep'in eteğine, derdi dağlardan uzak hanımdı. Məcərin yollu, buyurun uşağın qulağı eşitmir. Mərizdir, hacətin götürüb bugün gəlib əli yasına bax. Qoy burada bax, o uşağı ki yadıma saldın, qoy rüqəyyədən bir söz yadıma düşdü mənim burada. İmam-ı Səccad ağa dey, İmam-ı Səccad ağa dey, gördüm rüqəyyə bacım yapışdı əmməmin ətəyindən. Məclis-i Yazidi də dedi əmmə, əmmə bunlar ki bilmədi bizlərdə izzət o fəzli, qolun ki bağlıdır əmmə, çağır əbəl vəzli. De gördüm elə üzün dolandırdı, nəhri əlqəm sərdilər. Dedi qurbanə müəbbas, gələn yollar var, ehtiyacı dibimin vardı, uzun qollar Təvəkkül, o ki dedim bunun 7 qardaşı var, 7 qardaşı ölüb. Axı gör, 7 qardaşın da bacısı qərib can verər. Hə, həman şücaətdir Zeynəb. O Zeynəb ki 5 sinnində nənəsi Zəhranın qərasını saldı başına. O Zeynəb ki atası Əlinin bugünkü gündə başının yarasını bağladı. O Zeynəb ki qardaşı İmam Həsən ağa can verəndə təşdi gətirdi, qoydu qabağına. O Zeynəb ki yarım günün ərzində tamam yaru ənsar əlindən verdi. O Zeynəb ki Kufiyə varid olanda öz kənizi xanıma sədəqə gətirdi. O Zeynəb ki məclisi İbn Ziyadı da, məclisi Yəzidi də xanıma dil yarası vırdılar. Həman Zeynəb belə qərib can verir. Heç buna bir əl yetirən yox El sahibidir Dərdinə dərman gətirən yox Axı var 7 nəfər qardaşı Yerdən götürən yox ay Hasrat-ı vatan
Xan Hüseyn. Ha Xan Hüseyn. Gəl hər ayıma, gəl hər ayıma. Bağırqan olan, bağırqan olan Zeynəbim. Yoxdur bir mənim dadıma gələn, yoxdur bir. Hasrat-ı vatan, hasrat-ı vatan, Zeynəbin ölür. Buna bax, bu valla adamın ürəyini yandıraya bax. Sən başı bir kəsənlə ədu sənin. Gör burada ayhadi qiyamət eləyib, bax. Sən başıvi kəsən, nənə dusənin. Bilmürəm Hüseyn, heç haralıya. Bax, cəh bu şəhrdə, cəh o şəhrdə. Cəh Dəməşq, cəh Kərbəlaliyə. Buna bax, sən can verin cəhər şəhrdə dedib qardaşım elm mənə zalıyə. Hardasan Hüseyn, gəl hər ayimə, bağırqan olan Zeynəbin ölür. Yoxdur bir mənim dadimə gələn hasrət-i vətən. Sənin qabulu ya bu, sənin qabulu. Sinəmdə quş tək çalıqlayır, yoxdur qəlbimin tabuda gəti. Çox sözü tələfiz edəmirəm, dərd olubdur mən. Mən deyəmirəm, göz yaşım yazıb, qarəmə cərəb bu ibarəti. Oh,
به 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 جل حسین شما جلسم ده حسین کرب و بلا در وطنی سن یاتان یرده یاتب تایر روحیم ده منی بازنان سوزی نه اولار بو اولار ده باق شامه جلسم ده حسین کرب و بلا دور وطنیم سن یاتان یرده یاتب تا یر روحیم دمنیم نه اولار قبرده با هم یاتاخ ای بی کفنیم سنج قبره جل زهرا یازا یل داشت بلار آخی ایکیسی با هم ölüblər bacı qardaşdı bunlar sen belə qərib əli ay qardaş ay qardaş ay qardaş bir yerdə Hüseyn can verirəm sayədə yoxdur Zeynep sana kurban olam sayede yok diyor. Yan yana. Vakt o vakt oldu.
qəssalı soyun pirləhəni. Vəxt o vəxt oldu ki, qəssalı soyun pirləhəni. İki əlli başına vurdu görəndə bədəni. Gəldi səccad, hücumində evib dağdı əni. Dedi, ağa, bir gün cəngidə şirkət var. Köçdü göz yaşın o həzrət dedi, ey paç nə o? Köçdü göz yaşın o həzrət dedi, ey paç nə o? Şərb təlhim eləyib, şüb gibi etməzdi cəhər. Kərbəlada bəlişim, əmməm ilə etdi günah. O di bədənində əsəri sərmə o zərbət var. Söz edin! Yenə gəldi, dilə ərz eylədi qəssalə o dəm. Yenə gəldi, dilə ərz eylədi qəssalə o dəm. Qəssalıyəm, ey mirə huda, mavi ərəm. Xırdaca bir qıza bir yarnədən qüsur eləmişəm. Dabi bəyyəm, xırdaca bir qıza bir yarnədən qüsur eləmişəm. O qızın da bədənində bu hikayədən. Susuz elde ölen
olsun Zeynep. Qəbrində vurasan. Bax, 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 bax. Ya Zəhra, ya Zeynəb, ya Əbərfəs. Ay məni sərvərim Əbərfəs. Ay mənim sərvərim Əbərfəs. Yolda gözlərim əbəlfəs, yolda di gözlərim əbəlfəs. Şamidə düşmüşəm əyağda, yadə gör yavərim əbəlfəs. Şamidə düşmüşəm əyağda, yadə gör yavərim əbəlfəs. Çox sözüm Hüseyn, hey deyərdim özüm Hüseyn. Can çıxan vəxti də yumulmaz, düşməsə gər gözüm Hüseyn. İstirəm dilbəri görüb ondan öləm. İstirəm dilbəri görüb ondan öləm. Ey düşən əlləri bədənlər,
من uzak düşmüşem vatanım من uzak düşmüşem vatanım نه seni نه Hüseyin'i gördüm Tut haber müşküle düşenden Sen dedi derdinin devası bacılın Sen dedi derdinin devası bacılın Gelmesin xaralar azası bacılın Gelmesin xaralar azası bacılın Zeynep'in gözler Sözüm Hüseyin Dildə var çox sözüm Hüseyinə Hey deyərdim özüm Hüseyinə Can çıxan vəxti də yumulmaz Düşməsə gər gözüm Hüseyinə Zeynəbün qəlbi qussadan dincələcək Zeynəbün qəlbi qussadan dincələcək Ölürəm Yasimə mənim kim gələcək Ölürəm Yasimə mənim kim gələcək Zeynəbün gözləri baxır yollar var Zeynəbün gözləri baxır yollar var Hardasan qurbanamızın قابل توجه عموم مردم شریف استان اردبیل، سازمانها، ارگانها، ادارات و کلیه مراکز فرهنگی و مذهبی پخش نوار ملت، اقدام به تهیه و تکثیر سیدیهای فشرده مجموعه کامل از مداحان اهل بیت استان اردبیل نموده است آقایان حاج سلیم مزدنزاده، حاج محمد باقر تمدن، حاج سید محمد عاملی حاج شهروز اردبیلی، حاج داوود علیزاده، حاج جعفر ایمان نژاد، کربلایی محمد باقر منصوری و کربلایی بابک مهرنیا. این مجموعه هر کدام در یک سیدی 13 ساعته با کیفیت بسیار مطلوب عرضه می گردد. لذا با توجه به محدودیت تیراژ در صورت تمایل با شماره تلفن‌های مرکز پخش 223-24-23 و 223-75-34 تماس حاصل فرمایید. پخش نوار ملت. کلیه حقوق مادی و معنوی این اثر در سطح استان اردبیل انحصاراً متعلق به پخش نوار ملت می باشد. هر گونه کپی برداری به هر عنوان از روی این اثر شرعاً حرام و متخلفین تا
تحت پیگرد قانونی قرار خواهند گرفت. پخش نوار ملت.